Yusifəyevsə Zakiroğlu. 7-si 9-cu ayda Bakı-Qazax yolunda Kürdəmir istiqamətində tanımadım dəyəməlim bir şəxs maşını. Mənim yoldan çıxararaq, mənim qəstimə duraraq mən aləmə, uşağıma xəta yetirmişdi maşını üstümüzə sürərək. Bizi elə bir həddə çatdırdı ki, elə bir həddə küçdük ki, qəza vəziyyətinə küçdük. Ayın 7-sindən bu günə qədər bizə məlumat verilmir ki, bu adam kimliyiydi, nə istəyirdi, nə məqsədə mənim bu vəziyyətə saldı, mənim qəstimə durmaqda məqsədi nə idi. Xahiş edirəm, mahkumə tarıq eləyin və bu adam tapılma haqqında dövlət orqanlarından kümək istəyirəm. Xahiş edirəm ki, mən Qarabağ qazısıyam, cənab prezidentin verdiyi maşınını. Bu kimdir, nə istəyirdi, nəyə görə mənim aləmi qorxusunda yaşayırıq, bu dəqiq hal-hazırda qorxusunda yaşayırıq ki, bizim aləmimizi qəstinə durur, bizi öldürmək həddinə çatdırıbdır, öldürmək fikrindədir. Xahiş edirəm ki, bu insan kimdir tapılsın.